qələbə soraqlı günlərdə hamınızı bir daha ürəkdən salamlayırıq. Bərabərlikdə bu dəfə Sadiqə əməkdar artist Nuriyə Hüseynova dəstək oldu. Mən Sadiqi kəşf elədim. Hər yeni məşqimizda onda yeniliklər gördüm. Nuriyə xanım çox kömək edir, sağ olsun. Ondan öyrənəcəyim çox şey var, yəni. Onlar öz mahnılarını sizin üçün oxudular. Anadır arzulara hər zaman Qarabağ, danışan dil dodağım. Gedib o Qarabağ mahnısını Şuşa dalasında ifa eləyərik. Savaşırıq, öz sahəmizdə biz də qələbələr qazanmağa çalışırıq. Qarabağın biz əməli həm, sənə dərman. 14 dekabr, axşam saat 22:00-da. MTV Azərbaycan, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birgə layihəsi. Bərabərik.